Salam. Bugün mən sizə bağça yaşlı uşaqların və yaxud da məktəbə qədər təhsildə olan şagirdlərin məşğul olacaqları çox maraqlı fəaliyyətlərlə tanış edəcəm. Bu fəaliyyətlər əyani və fiziki hərəkətlə icra olunan bir çox hərəkətlərdir. Hansı ki, bu həm də zehnin inkişafına yol aça bilən bir fəaliyyətlərdir. Çox vaxt bağçalarda bizim özümüz də bağçaya gedəndə bizi sadəcə sakit otur deyirdi, dizdirirdilər və yaxud da öz övladlarımız da sakit otursunlar. Və yaxud da ən yaxşı halda qarşımıza oyuncaqlar tökülürdü və həmin bu oyuncaqlar oynadığımız oyunlar çox da məqsədli olmurdu. Yəni bizdə hansısa bacarığın formalaşdırılmağı çox da izlənmirdi. Yəni öz üzərimizdən belə deyək, misal gətirsək. Amma mən təqdim edəcəyim bir çox fəaliyyətlər məqsədli təşkil olunmuş fəaliyyətlərdir, hansı ki, konkret olaraq hansı bacarıqların formalaşdığını müəllim burada izləyə bilər. Eyni zamanda bu fəaliyyətləri təşkil edər zaman müəllimin özü də əylənir, günün daha maraqlı keçməsinə səbəb olur və şagird fiziki işlə məşğul olarkən həm də onlarda zehni inkişafa yol açacaq və aşağı yaşda bu işləri biz təşkil etdikdə şagirdlər yuxarı yaş dövrlərində, yəni yuxarı artıq məktəbə gedəndə və məktəbdə müəyyən fəaliyyətlər təşkil olanda bu ab-havaya uyğunlaşmış olacaqlar və eyni zamanda həmin təhsil pilləsində məşğul olan müəllimlər görəcəklər ki, onların təşkil etdiyi bir çox fəaliyyətlərdə şagirdlər əvvəlcədən məlumatlıdır. Bu da yenə dediyim kimi həm şagird üçün, həm müəllim üçün çox faydalı addımlardan biridir. Çünki aşağı yaşlarda şagirdləri birgə fəaliyyətə, əməkdaşlığa, qrup işlərinə və ümumiyyətcə fiziki hərəkətlə məşğul olan fəaliyyətləri o ab-havaya öyrətsək, yuxarı siniflərdə qrup işlə işləmək, sinifdəki müəyyən fəaliyyətlərdə xaoslu səs-küydən çox artıq şagird burada nə isə öyrəndiyini üçün bu fəaliyyəti gördüyünə şüurlu şəkildə biləcək. Mən ən maraqlı olan fəaliyyətlərlə başlamaq istəyirəm. Baxın, burada nədir? Uşaqlar bir-birlərinin üzərindən belə bir şəffaf qutu, şey qapaq, qapağı tuturlar. Üzərində özlərinin üz cizgilərini bəzəməyə başlayır. Bir növ makyaj edirlər və yaxud da onları görmək istədiyi formada üzlərini çəkirlər. Bu həm də uşaqlarda hansı bacarı formalaşdırır? Sanki uşaq gələcəkdə rəssam ola bilər. İndidən uşaqda rəssamlıq qabiliyyəti varsa burdan çıxacaq və olduqca da maraqlıdır və uşaqlarda olduqca da bu əyləncəli alınır. Çünki bir-birlərinin üzlərində çəkdikləri rəsmə baxıb gülürlər, əylənirlər. Daha bir maraqlı fəaliyyət burada görürsünüz. Burada belə deyək, tərbiyəçi istiqamət verir və istiqamətə uyğun olaraq uşaq da müəyyən trayektoriya üzrə hərəkət edir və mən burada fikir göstərmək istəyirəm ki, baxın, yalnız sağa, sola yox da, yuxarı sağa, yuxarı sola olaraq da istiqamət verir və həmin trayektoriya üzrə də hərəkət edirlər. Sonra yeni bir fəaliyyət bu. Bu mənim özüm şagirdlərlə oynamışdım, çox maraqlı qarşılamışdılar. Yerə belə bir əl ilə ayaq tutulur və buna uyğun olaraq da iştirakçı onun üzərindən hərəkət edərək A nöqtəsindən B nöqtəsinə doğru hərəkət edir. Bu maddə yenidən daha maraqlılarını göstərəcəm sizə. Yeni bir maraqlı fəaliyyəti göstərim sizə. Deməli, əslində bizim yaşımızda biz buna telefon oyunu oynayırdıq. Yəni, məlumatın səsli məlumat bir-birimizə deyirdi və ən sonda olan uşaq həmin məlumat ötürüldükcə öz yəni formasını dəyişir. Forma deməyək də, daha doğrusu dediyimiz informasiya dəyişirdi. Burada isə daktil informasiya ötürülməsidir. Fikir verin, hiss eləyir və ən birinci şagird hansı fiquru çəkdi, bir dənə ona diqqət edək. Həmin fiqur ən axırıncı şagirddə dəyişəcək. Bəli, bu gördüyünüz kimi düzbucaqlı çəkdi və daha növbəti şagird hiss etdiyinə görə onun çəkdiyi fiquru çəkdi. Bəli, o da hardasa hiss elədi ki, düzbucaqlıdır. Digər informasiyanı ötürür və mən biraz videonu qabağa edim və ən sonda olan fikir verirsəz, görərsiniz ki, baxın, hətta bəziləri dairə içərisində gülə bənzər də fiqurlar çəkdi. Ən sonda isə gələ-gələ, bəli, hardasa oxşatdı və çox maraqlıdır ki, ən sonda olan uşaq çox konkret olaraq düzbucaqlı çəksə də, oradakı qız orada ürəyə bənzəyən bir fiqur çəkəcək. Yəni, bu da daktil informasiyanın ötürülməsi hiss edir və həmin informasiyanın qarşıdakına ötürür. Bu da çox maraqlı bir oyunlardan biridir. Keçək. Çox vacib məqamlardan, çox maraqlı oyunlardan birini də göstərim sizə. Bu da gördüyünüz kimi çox az yaşlıdır, bağça uşağıdır və bağçada ən çox əziyyət çəkdikləri şalvarınızı, əyninizi, geyinin şalvarınızı bağlayın, ayaqqabı qaytanınızı bağlayın. Hətta bu məktəb yaşlı uşaqlarda da bu bacarıq formalaşmır və yaxud da müəyyən paltar giymişsiniz, kurtkanızı giymişsiniz, qarşısının belə deyək, sepiniz zamokunu bağlayın. Və onda çox maraqlı belə bir oyunlar da bunu təşkil edirlər və dediyim kimi indi bəzən bəlkə də müəllimlər deyəcək ki, yox, bunu hazırlamaq üçün əlimizdə vəsait. Və burada gördüyünüz kimi bu elə tullantılardan istifadə edərək bunları yaradıqlar. Yəni bir dəfə belə bir belə deyək, resurs hazırlayın, onu qoyun bir kənara, hər dəfə istifadə edin. Görün nə qəşəng. Və yaxud da hər bir şagird üçün vadini də tapşıra bilərsiniz. Və yaxud da elə bağçada da bunu hazırlaya bilərsiniz ki, ayaq formasında və onun üzərində karton deşərək qaytanı keçirdib qaytanı bağlamaq üçün. İnanın ki, məktəbdə 5-ci sinif şagirdi olub ki, ayaqqabı qaytanı bağlamaqda çətinlik çəkib. Bu kimi fəaliyyətlər də həmin bacarığı da inkişaf etdirmiş olar. Eyni zamanda həm əylənər, həm öyrənər. Yenə davam edək başqalarına.
Yeni bir fəaliyyət. Bu fəaliyyət mənim şəxsən çox xoşuma gəldi. Deməli, kub düzəldilib. Kubun hər üzündə bir yazı, dalğalı, paralel, düz xətt kimi figurlar əks olunub. Və orada görürsəz ki, həmin figurları şagirdlər atır, həmin düz bucaqlığına atırlar. Və düz bucaqlığının üzündə düşən figura uyğun olaraq, onlar həmin şəkili öz ağ vərəqlərində çəkirlər. Yəni, iki nöqtə qeyd ediblər. A nöqtəsindən B nöqtəsinə qədər, əgər düz xətt isə düz xəttdən gətirirlər, dalğalısa dalğalı. Bu, yəni, bəzi, belə deyək, yasli səviyyəsində olan bağça yaşlı uşaqlarda adicə bir qələmi tutmaq üçün, əllərində qələmi tutmaq üçün bir bacarıq formalaşdırır. Sonra o qaş xətti çəksin, əyri xətti çəksin. Baxın, hiss etməklə o səsdən demir irəliyə, geriyə, sağa, sola. Burada isə uşağa sadəcə toxunmaqla onun irəliyə, geriyə, sağa, sola dönməsindən təmin edərək trayektoriyanın baxın A nöqtəsindən B nöqtəsinə gəlməsini təmin edir. Fikir verin. Önə gedəcəksə alın hissəsinə, sağa sola çiyini ilə sağa sola getməsini bir addımla təmin edir. Bu da dediyim kimi uşaqlarda hiss etmə, məsələn hissiyatını, hissiyatla hərəkət etmə, yəni burada taktik informasiyanı daha çox gətirib çıxardır, yəni inkişafına. Bir də çox xahiş edərdim, baxın bu belə deyək, çox gözəl uşaqlarda səhər yerindən durduqda özünün giyinməyi, əynini giyinməsi üçün və yaxud da sədaqə səhman bu bacarığın formalaşdırılması üçün sırf təşkil olunan bir yarışdır. Əynini giyindi, müəyyən lazım olan əşyalarını qoydu, kitab dəftərini sədaqəyə saldı. Bu uşaq özlüyündə oyun oynadığını zənn edir, amma oyun daxilində fikir verirsəz görərsiniz ki, onun bir çox bacarıqları formalaşmaqdadır və ən sonda bəli, ən tez çantasını götürür və finiş nöqtəsinə gəlir çatır. Oyunu bir də başdan göstərmək istəyirəm ki, baxın, paltarını qatladı, ayaqqablarını çıxartdı və çöl ayaqqabları da əvəz elədi, onları giyindi. Bu, bağçada da çox əziyyət olur ki, şagirdin özü gedib yerindən qalxıb əlini giymək, ayaqqabısını giymək kimi belə problemlərdir. Və bunu yarış təşkil edərək, amma şagird yarışda olduğunu zənn edir, amma orada müəyyən bacarığı formalaşır. Daha bir mənim üçün maraqlı gələn bir oyun da göstərim sizə. Yəni bunun hazırlanması üçün elə böyük bir vəsait ehtiyac yoxdur. Sadəcə baxsaz görərsiniz ki, baxın başlanğıcda istifadə olunanlar dəmir butulka qapaqlarıdır və sadəcə bir vatman kağızında paralel olaraq iki qarşı tərəfə rənglər çəkilib və trayektoriya. Və fikir versəz görərsiniz ki, burada məsəl üçün mavi rəngdirsə, mavi rəng gedib qarşı tərəfdə paralel olan mavi rəngin üzərinə aparmalıdır. Və şagird burada nə etməlidir? Həmin o qapağı öz halqasının içərisinə salıb və o gözü ilə onun düzgün olan trayektoriyasını tapıb və A nöqtəsindən B nöqtəsinə aparmalıdır. Fikir versəz, baxın, birinci rəngdə mavi rəngdə gözü və qarşı tərəfə apardı və düzgün apardı. Daha sonra ikinci və əlindəki də yəni elə bir tapın növbə bir vəsait deyil, yəni hazırlamaq. Mavi rəngdə də düzgün apardı. Yaşlı rəngdə də orada qırmızı rəngin trayektoriyasında biraz kullanmalar var. Aparmasında necə əziyyət çəkməyəcəksin. Siz deyirsiniz, bu artıq gözü ilə ilkində baxır. Qadınlığının hara son olaraq hansı nöqtəyə gedəcəyini belə bilmirsiniz. Ola bilər ki, sizin şagirdlərdə bu bir dəfəyə olmasın, amma çoxda müəyyən nəsli təfəkkür inkişaf etdirən çox yaxşı fəaliyyətlərdən biridir, hansı ki, az yaşlı şagirdlərdə. Daha bir maraqlı fəaliyyət, baxın, yenə də bunların da hazırlanması üçün bir dəfə istifadəsi üçün lazım olan qablardan lazımdır və rəngli toplardan və baxın, hətta öz tərbiyəçisi ilə paralel olaraq onu çəkir. Bunu həm yaşlısına da edə bilər. Baxın, sürdürüb topların vaxt olaraq qab stəkanlara qalqıdan keçərək salmalıdır. Çox maraqlı bir fəaliyyətlərdən biri. Bu fəaliyyətdə isə mən göstərmək istəyirəm, yəni bunu istifadəçi həm materialın hazırlanmasını göstərir, eyni zamanda bu bir növ puzzle-dır, həm də uşaq artıq saymağı və yaxud da ədədləri ardıcıl düzmək üçün lazım olan bacarığın formalaşmasına fokuslanan bir fəaliyyətdir. Baxın, fəaliyyəti yaratmaq üçün sadəcə belə bir çöplərdəndir. Bu çöplər hansı ki 100 dənəsi, 1-2 manat çöplərdə. Şagirdin özü tərəfindən belə bir hazırlanır şəkil və onlar gözlü puzzle olaraq ayrılır və şagird nə edir? Həmin figurları ardıcıl, yəni həmin şəkli, yəni əcdadın orada dinozavr şəklini tam düzməsi üçün mütləq ardıcıl olaraq ədədləri bilməlidir ki, ardıcıllıq düzüldükdə həmin gördüyünüz kimi hazırladığı dinozavr şəkli tam olaraq görülmüş olacaq. Bu da çox maraqlı fəaliyyətlərdən biridir. Daha sonra buradakı fəaliyyət şəkli göstərim. Belə bir qutu hazırlanır. Həmin qutuların üzərində müvafiq olan hərflərdir və hərflərin hər birinə uyğun olaraq öz fikir verirsiniz, kəsik hissəsinə daxil edirlər. Yəni A hərfi, E hərfi uşaq tapır və ora daxil edir və bundan başqa burada bir dənəsi də var idi, onu da göstərim. Bu isə gördüyünüz kimi rəqəmlər və ədədlərdir, daha doğrusu rəqəmlər yoxdur, ədədlərdir, ədədləri tapır və müvafiq olan kəsik hissələrə yerləşdirir. Burada bağça yaşlı uşaqlar üçün məncə çox maraqlı gələcək fəaliyyətlərdəndir.
Baxın, daha bir maraqlı fəaliyyət. Fəaliyyət nədən ibarətdir? Tərbiyəçilik göstərir, daha sonra başqasız uşaq göstərir. Baxın, halqanı götürdür. Uşaq sebebi uşaq. Yəni, hər bir uşaq götürdüyü figura uyğun olaraq yerdəki həmin figur istiqamətində trajektoriyasını addımlamalı. Baxın, burada kvadratdır. Həmin kvadratlar üzrə gedir və gətirir. O kvadratın üzərinə yerləşdirir. Və yaxud da burada baxın, uzaqlı bucaqlar üzrə geçdi, gətirib yerləşdirdi. Ən başda olan bucaqlara. Baxın, hər biri həmin figuru tapır, həm də yerdə olan həmin figuru da trajektoriya üzrə hərəkət edir. Daha maraqlı bir fəaliyyət daha. Uşaq əlində hərfi götürür, həmin hərfi də oxlanır. O hərfin də fikir versiniz, bu rənglər də ayırt edə bilir uşaq. Fikirin artıq bir hərfi, həmin bir üzrə fəaliyyətlər də hərfi edir, gəlir, həmin siyə yaxdırır. Bu uşaqları həm yerməsi üçün lazım olan bir çox qədər vardır. Həm rəngi tanıması, həm hərfi tanıması, həm hədəfə çatmaq üçün onun yer aldı ətirlərdir. Daha sonra burada da rəngləri seçirik və sayır. Baxın, burada da sayır. Həm rənglər, həm də sayı ilə bilir. 1-2-1-1-dən halqa var, 2-dən yəni saylara görə miqdarını təyin edir, bir versiyat yerləşdirir. Yəni, bu bizim üçün çox sadə görüntü, bir çox üçün çox maraqlı və öyrədici bir saylətlər hesab olunur. Aha, bu getdi. Sonra yenisinə baxaq. Deməli, burada ədədləri götürürlər. Uşaq artıq bildi ki, bayaq hərfləri götürürdü. Burada isə uşaq bildi ki, artıq hərf ədədləri götürür. Həmin ədədlər üzrə hərəkət edib, ədədi sətir üzrə yerləşdirən hissəyə gətirib, yapışdırır. Növbəti uşaq gəlir, öz istədiyi bir ədədi seçir, hansını istəyirsə və yaxud da ardıcalıq gözlənə bilər. Elə uşaqdan soruşa bilərsiniz, 2-dən sonra hansı hərəkətdir? Hə, filan, onu götürür və burada 3-ü tap. Aha, 3 üzrə hərəkət edib və onu gətir. 3 olan birisi sətirə yerləşdir. Yeni bir maraqlı fəaliyyət, baxın, bu çox az yaşlı bir uşaqdır. Həm burada fiqurun hansına aid kölgəsini müəyyən edir. Fikir verin, gətirir həmin açar formasında kəsilmiş hissiyədə yerləşdirir. Yəni burada uşaq artıq fərqləndirir ki, bunun oxşarı hansıdır, yəni oxşarını tapa bilir. Bu, hətta ən aşağı yaş qrupu olan uşaqlar üçün təşkil olunacaq maraqlı fəaliyyətlərdəndir. Məncə, asırlanması da çox sadə elementlərdən, yəni sadə fiqurlardan, sadə alətlərdən hazırlaya bilərsiniz. Və salam, uşaq artıq tamamilə seçir, gətirib onu da fərqləndirərək öz yerində yerləşdirir. Nəfəs oyunlarını, yəni sadəcə nəfəslə oynanılacaq daha üzrəndə rahat olurlardan. Kumaq oyunlar səhvəsində çoxları yaxşıdırıram. Qızım üçün bir şəbək qoyur, əsas hədəf edir səbətin üzərində düşməkdə, amma soğun en hissəsinə çırpan sözlərlər baxışdırıq atıb, bizimə səhvətlərlə oynanırsam, üçürərək, həmin və yaxud da əllərini açaraq, həmin balaca soğun en hissəsinə baxışdan sözlərlər içərisinə sarmaq da mümkündür. Yenə bir nəfəs oyunlarını göstərmək istəyirəm. Hər bir uşaqda bir verirsək şirə köpləri var. Həmin köplərini rəngsədirsən, həmin nəfəsi içəri çəkərək, həmin kəsilmiş, həmin rənglərdən kəsilmiş xırda kağızları götürür və özünə uyğun olan qadın kəsini yerləşir. Bu isə nəfəsi geri çəkməklə üçün olunur. Məsələn, bir dəqiqə vaxt verə bilərsiniz, bir dəqiqə üçün daha çox kağız öz qabına yığa bilər. Bir verirsək, yəni burada bayaqında nəfəs verərəkdir. Burada isə nəfəs alaraq həmin kağızı soldan çox götürə bilir. Daha bir maraqlı oyun, baxın, top atılır. Uşaq cəld burada hərəkət etməlidir. Göstərim, bir də top atılır. Uşaq burada tez cəld hərəkət etməlidir. Qərar verir və həmin topu halqanın içərisinə yerləşdirir. Baxın. Şagirdlərimizdə bəzən əməkdaşlıq etmələri üçün bacarığın formalaşması üçün müəyyən sözlər deyilikdir. Amma bunun bacarığın formalaşması üçün də baxın, belə maraqlı alətlər var. Burada fədər hər bir üçün eynidir. Kubikləri üst-üstə yığmaq. Həmin kubikləri bir A nöqtəsindən B nöqtəsinə gətirib üst-üstə yığmaq üçün mütləq bir-birlərinə əməkdaşlı olaraq işləməlidirlər. Yəni necə? Bir-birlərinə baxın, eyni kəndi, eyni hədəfə nöqtələnib və orada bir-birlərini deyilərsən, sağlarından sollarda çəkərək həmin figurları bir-birlərinə yığırlar və indi mən videolarımda yenə əməkdaşlığın formalaşdırılması üçün lazım olan bir çox fəaliyyətləri göstərəcəm və növbəti görüntüdə o olacaq. Hansı ki, burada şagirdlərin bir-birlərinə əməkdaşlıq etmələri və bir-birlərinə istiqamət edərək hədəfə çatmaları üçün lazım olan bir fəaliyyətlərdir. Baxın, burada da hər iki uşağın bir hədəfi var, topu həmin halqadan salmaq və bir-birlərinə bu işlə kömək edirlər. Baxın, hər biri üçün bir hədəf var, o topu o ortadakı dəlikdən içəri keçirmək. Və bunun üçün də bir-birlərinə düzgün istiqamətləndirməlidirlər, bir-birlərini eşitməlidirlər, bir-birlərinə dedikləri fikirləri, istiqaməti düzgün eşidib icra etməlidirlər. Yəni, burada da dediyim kimi birbaşa əməkdaşlıq etmək üçün lazım bacarıq formalaşır. Baxın.
Daha sonra mənim üçün ən maraqlı gələn və şagirdlər üçün də olduqca maraqlı olan bir fəaliyyət növüdür. Təxmin etmə, məsafəni tutma, məsələn özləri arxa tərəfdə durur. Bunun üçün də çox da bahalı resurs lazım deyil. Və onlar gözün, burnun, ağzının təxmin edirlər ki, hansı məsafədə yerləşir və özləri üçün belə bir, belə deyək, üz yaradırlar. Və onlar üçün həm əyləncəli olur, həm də başlayırlar təxmin edirlər ki, yəni göz, üz, burun bir-birindən təxminən hansı məsafədə yerləşə bilər. Və mən düşünürəm ki, bu onlar üçün çox olduqca əyləncəli olacaq. Çünki hər biri özünün yaratdığı üzünə baxıb, onlar gülə bilərlər və yaxud da bir-birini istiqamətləndirə bilərlər ki, burnu biraz yuxarı qoy, gözü aşağı qoy, bax belə. Baxın, əməkdaşlıq etmək üçün baxın bacağı formalaşdıran yeni bir fəaliyyət. Bunu bağçanın həyətində edə bilərlər. Çünki mən bilirəm belə çubuqlar hər bir bağçada var. Şagird həm trayektoriya üzrə hərəkət etməlidir finişə, həm topu aparmalıdır. Əgər orada əllərinə nəzarət etməzlərsə, aralanarsa top həmin hissədən yerə düşəcək. Bunun üçün ona da nəzarət etməlidir, bir-birlərini də eşitməlidirlər və budur, gəlib hədəfə çatdılar. Bir az da riyaziyyatdan danışaq. Baxın, tutalım ki, bu günləri şagirdə və yaxud da bağça yaşlı uşağa 3 ədədini öyrədəcək. Yəni, və yaxud da 3 rəqəmini öyrədəcək. Bugün 3 üzərindən işləyirik və belə bir rəngli kağız verir və ona deyir ki, yəni, ağ kağız üzərində yazılmış ədədlər və deyir ki, harada 3-ü gördün, onu tap və rənglə. Və bugün bütün uşaqlar 3 ədədini tapıb və yaxud da 3 rəqəmini tapıb onu və belə rəngləyəcək. Yəni, bu bizə sadə görünsə də, amma uşağın artıq 3 ədədini tanımasına gətirib çıxardacaq ki, 3 necə yazılır? Və 3 deyəndə o nəyi nəzərdə tutur və eyni zamanda növbəti də baxın göstərmək istədiyimdə isə həmin rəqəmlərin miqdarını təyin edir artıq. Bilir ki, 1-də yalnız 1 əşya var, 2-də 2 əşya var və uşağın orada istifadə etdiyi rəngli balaca toplar, onu deyim ki, onlar balaca yumuşaq toplarda onlar satılır əslində, paçka ilə 1-2 manata satılır, yəni onlar konfet deyil ki, müəllim deyək ki, onu uşaq uda bilər, yumuşaq balaca pambıqlardır. Və uşaq hər bir ədədin miqdarını təyin edib, həmin miqdara görə ora yerləşdirir, 10-da 10-da nə pambıq və eyni zamanda burada görürsünüz diaqram var. Diaqram da onu göstərir ki, hansı ədəd hansı ədəddən böyükdür. Yəni, bu diaqramların özü də bilərəkdən bu formada düzülür və görürsünüz ki, hündürlük olaraq diaqramlar birdən ona getdikcə artır. Yəni, bu artıq uşaq burada da təyin edir ki, hansı ədəd çoxdur, hansı ədədin miqdarında nə qədər, yəni miqdar olaraq nə qədərdir və hansı-hansından böyükdür və kiçikdiri. Baxın, burada birbaşa eyni bir fəaliyyətdə uşaq beynində formalaşdırmış olur. Artıq yəni, birbaşa bu fəaliyyət üzərindən sual versəz ki, 7 böyükdür, yoxsa 5? Və uşaq birbaşa həmin bax bu hazırlanmış kağız üzərində hansının böyük olduğunu biləcək. Çünki 7-nin diaqram xətti, diaqramı, tutalım 5-nin diaqram xəttindən daha hündürdür. Hətta orada topların say fərqinə görə də o artıq orada hesablayıb deyəcək ki, 7 5-dən böyükdür və nə qədər çoxdur. Ən sonda 2 dənə fəaliyyət göstərim. Baxın, bu fəaliyyətdə diqqətin yayılmaması üçün eyni zamanda bilməlidir ki, əl ələ vurduqda, top atladıqda bir əl yerə vurmalıdır, digər əl bəzədən paralel olaraq topu götürməlidir. Bunu hətta bəzən biz özümüz yığılırıq, maraqlı bir fəaliyyət istəyirik. Yəni, burada yaş kateqoriya olaraq yuxarı yaşdır, yəni şagird 5-6 yaşda yuxarı, eyni zamanda maraqlı olsun deyə yəni, böyük insanlar edə bilər. Yeni birini də göstərim və bununla da yekunlaşacağıq bugünlük. Fikir verin, biz əslində stol qoyub, stolun ətrafında fırlanıb, musiqi kəsəndə oturmağı daha çox öyrənmişik. Burada türklər belə köşə qapmaca deyirlər, yəni təpəni tut və yaxud da küncü tut oyunu deyək buna, küncü tut oyunu desək daha yaxşı olar. Şagird hərəkət edir, baxın, 2 dənə iç-içi olan kvadrat çəkilib. Həmin trayektoriya üzrə hərəkət edir. Tutalım, musiqi olsun, musiqi dayansın və yaxud da müəllim stop desin. Hansı künc boş olacaqsa, uşaq həmin küncə tez qaçır. Küncü tuta bilməyən uşaq isə mərkəzdə yerini alır bu şəkildə də. Yəni, dediyim kimi, bəzən biz bir stol qoyub ətrafında fırlanırıq, amma bu da çox maraqlı fəaliyyətlərdəndir. Bugünlük əslində ən qədər belə videolar var, amma düşünürəm ki, bugünlük bəsdir bu qədər. Maraqlı olarsa yazarsınız, yeni oyunlar tapdıqca diqqətinizə çatdıraram və yaxud da hansı yaş kateqoriyası üzrə daha çox oyunlar istəyirsinizsə, onu da yazarsınız, onları da tapdıq.